Bu günlərdə Sankt-Peterburqda keçirilən MDB dövlət başçılarının qeyri-rəsmi görüşündə çıxış edən Rusiya prezidenti Vladimir Putin Ermənistanın hazırki hakimiyyətinin faşist nicdə ilə bağlı sərgilədiyi siyasətə yönəlik dolayısıyla iki zərbə vurdu. Putin Sankt-Peterburqda çıxışında bildirdi ki, İkinci Dünya müharibəsi ilə bağlı tarixin saxtalaşdırılması yol verilməzdir. Onun fikrincə, İkinci Dünya müharibəsindən əvvəl tarixdəki dönüş nöqtəsi Molotov-Ribbentrop paktı deyil, Çexoslovakiyanın bölünməsi ilə bağlı Münhen razılaşması idi. Çünki Molotov-Ribbentrop paktı Hitler Almaniyası ilə digər dövlətlər tərəfindən imzalanmış oxşar sənədlərdəki son sənəd idi. Ondan əvvəl isə bir neçə sənəd imzalanmışdı. İkinci məqam isə o idi ki, Putin çıxışında o zaman Hitlerin özü ilə görüşməyin belə məsuliyyət yaratdığını qeyd edib. Rusiya lideri eyni zamanda vurgulayıb ki, tarixi sənədləri oxuduğu zaman kimlərin nasistləri dəstəklədiyini, kimlərin isə dəstəkləmədiyi məlum olur. Digər ölkələrin liderlərindən fərqli olaraq, Stalin Hitlerlə görüşləri ilə özünü ləkələməyib. Stalinə olan münasibətdən asılı olmayaraq, deyə bilərik ki, o Hitlerlə birbaşa təmasa keçməməklə özünə xələl gətirməyib. O Hitlerlə görüşməyib, lakin Avropanın öndə gedən bir çox liderləri bunu etmişdi. Rusiya lideri qeyd edib ki, 1934-cü ildən bəri əslində bir çox Avropa ölkəsi nasist Almaniyası ilə əməkdaşlıq üçün hüquqi əsas yaratmağa başlayıb. Bu dövlətlərin rəhbərlərinin böyük əksəriyyəti Hitlerlə şəxsən ünsiyyət qurub və müvafiq sənədlərə imzalar atıblar. Hesab etmək olarmı ki, bu iki məqam nicdə məsələsində Putinlə Paşinyana dalbadal iki zərbədir, hansı ki Paşinyan hər bir vasitə ilə nicdənin Hitlerlə görüşməsinə haqq qazandırmağa çalışır. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı xəbərlə bölüşən politoloq Məhəmməd Əsədullahzadənin sözlərinə görə bununla Rusiya prezidenti Ermənistana öz yerini göstərmiş oldu. Rusiyanın İkinci Dünya müharibəsi ilə bağlı mövqeyinin bu qədər geniş müstəvidə olması əsasən faşizm ideyalarının təzahürlərinin ortaya çıxması ilə əlaqədardır. Bunun da təzahürləri əsasən Ermənistanda özünü göstərir. Sankt-Peterburqda keçirilən samitdə Putinin Hitler və müharibə ilə bağlı qeyd etdikləri təbii ki, sıradan bir yanaşma deyil. Ona görə ki, bu müharibədə faşizm sıralarında xidmət edənlər qəhrəmanlaşdırılır və onlara heykəllər qoyulur. Bu da faşizmi müasir dünyada yenidən inkişafına gətirib çıxara bilər. Hesab edirəm ki, Putinin bu mövqeyi Ermənistana bir mesajdır. Çünki Paşinyan qarəcin nicdəni müdafiə edir və hər bir vasitə ilə onun əməllərinə haqq qazandırmağa çalışır. Bununla da Ermənistan liderlərinin necə bir faşist düşüncədə olduğunu göstərir. Rusiya isə faşizmə qarşı mübarizədə öz fəallığını qoruyub saxlamağa çalışır. Ancaq onun forpostu olan Ermənistansa bu bəşəri cinayət ideyasını yaşadır. Hesab edirəm ki, Putin bu məsələdə daha da pragmatiklik nümayiş etdirib, Ermənistandan bu abidənin sökülməsini tələb etməlidir. Yoxsa MDB məkanında faşizm Ermənistan tərəfindən daha da inkişaf etdiriləcək. Bütün hallarda qeyri-rəsmi görüşdə Putinin İkinci Dünya müharibəsi ilə bağlı məqamlara toxunması Paşinyanın nicdə ilə bağlı siyasətinə zərbədir.